Qadının çantasından yüzlərlə süni körpə tapılıb, embriyonların üzərində oyuncaq deyil yazılıb. Rusiyanın Leningrad vilayətindəki İvangorod keçid məntəqəsində Estoniyadan gələn qonağın çantasından yüzlərlə insan embriyonu tapılıb. Məlumata görə gömrük işçiləri qadının bagajını skanerdən keçirərkən qeyri-adi yük aşkar edib. Ekranda insan embriyonlarının konturlarını görənlər yumşaq desək təəccüblənib və dərhal yoxlamaya başlayıb. Çantanı açanda ümumi çəkisi 4,3 kg olan bir neçə yüz plastik mulyaj olan paketlər görünüb. Hər nüsxənin üzərində isə oyuncaq deyil yazılıb. Xanım izah edib ki, heç bir cinayət törətməyi planlaşdırmır. Sadəcə olaraq, üçüncü şəxslərin xahişini yerinə yetirir. Buna baxmayaraq, onun barəsində malların bəyan edilməməsi inzibati maddəsi ilə cinayət işi açılıb.